Böyük müğənni və şair Mirzə Məmməd Həsənlə bağlı xatirələr, yaddaşlar. Respublikanın xalq artisti Bəhram Mansur. Günlərin bir günündə Cabbar əmidən xəbər aldım ki, Cabbar əmi, bu şamaxırlar bu meclislərə də gedirəmələr, deyirlər ki, bir Mirzəni yad eləyək. Mirzə belə oxuyurdu, hələ oxuyurdu, Mirzə Məmmədə səni deyirlər. O necə oxuyan olub? Çünki bizim yaşımız çatmır onu görməyə, görməmişik. Cabbar əmi qeyd edir ki, onun kimi oxuyan çox tək-tək olar. O meclisdə eyləşəndə bilir ki, kimlər gəlib bunlar üçün nə oxumaq lazımdır. Muğamı başlayəndə təsliflərlə ələ oxuyurdu ki, adam heyran qalırdı. Necə bir meclis ola, onu alırdı əli meclisi. Onun oxumağı uzun məsələdir. Onun qabağında oxumaq çox çətindir. Dedim, onda haqlıdırlar da, şu yolda şamaxırlar ki, tərif edirlər ki, Mirzə Məmməd Həsən belə oxuyurdu. Çox sağ ol, Cabbar əmi. Günlərin bir günündə 52-ci ildi. Zülfad Gözəl o gəldi, mənə dedi ki, biz işin yoxdursa Şamaxıya toya gedəcəyik. Mənim dostum da orada, Bəhmən adında. Onun oğlunun toyuna gedəcəyik. Dedim, gedək də. Kamaş Çalan Vağo Mövküm o deyik, Zülfi müəllim deyik. Mən getdik toya. Getdik, Şamaxıda magistral yolun qırağındadır o adamın heyeti də. Keçdik, eyləşdik, axşam toy meclisi başlandı. Bu toyun meclisində Zülfüqar adlı bir xanəndə var Şamaxıda köyünə, o da Mirzə Məmməd Həsənin tələbələrindən, o da buradaydı. Biraz biz çalıb oxuyandan sonra gəldi mənə bir nəfər dedi ki, orada sərfayıdır, ayaq üstə gedən, istəyirik Mirzəni yad eləyək. Mən dedim baş üstə. Zülfiyə dedim ki, biz şur istəyirlər. Zülfiyələ başlamışdı ki, şur başlayaq oxumağa, çalmağa, gəldi ki, yox, istəyirik Mirzəni yad eləyək. Dedim, axı, Mirzə şur oxuyurdu həmişə də, nəsə yadıyırsınız? Dedi, yox, bizim bir oxuyan var, oxumaq istəyir, Mirzəni yad eləyək oyuna. Zülfi durdu, üsulum verdi, gözləyirəm, görüm kim gələcək. Gördüm, bir arıq bir kişidir, qoca kişidir, bayaqdan görəm, bunu orada aş süzür, orada, xoray pişirir. Bu gəldi, eləşdi yanımda, mən dedim ki, əmicəl, nə oxuyacaqsın? Dedi, şur. Biz də şuru başladıq. Başladıq, şuru ilə başladıq. Həkişi, bu qoca kişi nə oyun çıxartır burada şurun üstündə, nələr oxuyur burada? Özü də bütün muğamın hissələrini oxuya-oxuya, uğru hissəyə keçəndə təslimlə keçir. Heç bizi rəng çalmağa da qoymayın ki, bizi rəng çalmağa da bilər. Özü keçir bir-birin tərəfindən, bir cürə transport deyirlər. Orada pərdələrin değişikliyində Sabah Şəmsi də oxudu, Hicazı, Saharənci zadın bütün tezgah. Vay o qeydi, vay dədə, vay. Bu nəsə oxuyan, Mirzə nəsə oxuyan bir şey? Bu olə onun tələbəsidir, belə oxuyur. Dedim, bala, belədir də, bu kişilər onda haqlıdırlar tərif edilən Mirzəni.